Meyxanaçı Pərviz Bülbülə duet ortağı Türkan Vəlizadə ilə bağlı təəccübləndirici sözlər deyib. Axşam az xəbər verir ki, ifaçı ən yaxşısı verilişində bir müddətdir ayrıldığı Türkanla iş birliyinin məqsədini dəstək yox, pul qazanmaq üçün olduğunu bildirib. İşdə ən önəmli məsələ puldur. Borcum yoxdur ki, gedim kiminsə qapısını döyüm, dəstək olum. Məqsədim pul qazanmaq olub. Mənim layihəm olub. Türkanı çağırdım, pul qazandım. O mənə, mən ona kömək olmuşam. Duet ortağını pul verməyə yox, pul qazanmağa gətirmişəm. Mən kim olmuşam ki? Hələni öz istedadı var. Xoşum gəlmir kimisə kömək edib üstünə damğa qoymaqdan. Kişiyə yaraşan hərəkət deyil. Ayrılığın tək səbəbi dostumun məclisinə gəlməyi deyildir. Onu əlinə bayraq etmək olmaz. Başqa səbəblər də oldu.